Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinlə. Mən siyasi bloger Orxan Ağayevdir. Haykanuşun nəvəsi İlham Əliyev. Bu vaxta qədər öz əslini, nəslini danan bu Haykanuşun nəvəsi İlham bugünləri Azərbaycan büdcəsindən yenə də pulları silməklə məşğuldur. 13 milyon taksilər üçün büdcədən pul silinib. Bəli, əziz Azərbaycanlılar, biz hamımız yaxşı bilirik ki, bu hakimiyyət Azərbaycan xalqının bir nömrəli düşmənidir. Kim nə qədər ölkə büdcəsindən pul oğrayırsa, o daha da güclü vəzifələrə gətirilir və o daha da təriflənilir, önə çıxardılır. Bugünləri İlham Əliyev bu rejimi, bu sistemi belə qurub. Ölkə rüşvətxorluq və repressiya içindədir. Azərbaycan xalqının qanı hesabına bunlar hakimiyyətdə qalıblar. Bugünləri İlham Əliyev hər bir törətdiyi əmələ görə gec-tez cavab verəcək. Necə ki, Belarusiyada Lukaşenkonun axırlarıdır. Artıq Lukaşenko istefaya gedəcək. Və Lukaşenkonu birinci təbrik edən məhz İlham Əliyev olub. Yüzdən artıq Yezidi kürdləri ora göndərib polis şəklində və onlar da heç bir şey eləyə bilməyiblər. Bəli, əziz Azərbaycanlılar, ayılın, ayılın ki, ölkəmiz silinməsin yer üzündən. Bəs bu Haykanuşun qəbri hardadır? Bilən var mı? Mən bilirəm, Ermənistandadır. İlham Əliyev, əgər Ermənistanda deyilsə sənin nənənin qəbri, çıx ortaya, qoy sübutlarla ki, bəli, mənim nənəmin qəbri Ermənistanda deyil və mənim nənəm erməni deyil. Azərbaycan xalqını azallat. Əziz Azərbaycanlılar, paylaşın ki, hər kəs xəbərdar olsun. Bəyənin ki, bu deməli, bu video YouTube-da trendə düşsün. Hər birinizə təşəkkür edirəm.